Hər kəs salam dostlar. <coughs> bu gün də Sökan suallarına davam edirik. 37-ci sualda qalmışdıq. Bir şey xatırladım videonun əvvəlində ki, e, suallarda Sökan bu demək PDF-ində suallarımda e, səhvlər çoxdur. İndi qarşılar da e, qarşıdakı dəqiqələrdə görünəcək. E, suallarda məncə səhvlər çoxdur. Keçək ala suallara. 37-də qalmışdıq. 37-ci sualda bildiyimiz bu şəkil əlaqələrindən bir e, şəkil analoqiyasıdır. Daha doğrusu şəkil ardıcıllığıdır. Deməli bu fiqurdan bu fiqura gedəndə bunun içindəkilər qara kvadrat, üçbucaq, bir də romb hərəkət eliyib. Onda qara kvadrat burada birinci dəyilsə düşüb aşağı. Sonra bir də düşüb aşağıı burada olub. İndi bizim fiqurda, bizim fiqurda olacaq bu hissədə, aşağı hissədə. Mən də variantlara baxıram. Aşağı hissədə olmayanları silirəm. Bax bu aşağı deyil, kənardadır. Bu da orta bir hissədədir. E, bu da üçüncü aşağı deyil. Digər ikisi aşağıdır. Baxıram görürəm ki, D variantında A variantında hansı yerdə fərqlilik var? Fərqlilik məsələn üçbucaqda var. Üçbucaq birində burdadır, birində də küncdə. Baxıram indi üçbucağı. Üçbucaq üçbucaq. Üç Məndə burada idi, ikinci fiqurda burdadır. Deməli bu diaqonal üzrə hərəkət eləyəcək. Düşündüm. Onda burada idi üçbucaq, qara kvadratın içində görünmür. Üçbucaq onda bizim fiqurda burada olacaq, küncdə. O da hardadır? A variantında burada küncdə olmalı idi, deyil? Bir daha variant qalmışdı zaten. O da D variantı düzgün cavabdır. Digər sual. <coughs> Digər sual maraqlı məsələdir. Deyir ki, dərsdə iştirak etməyən şagirdlər, dərsdə şa iştirak etməyən şagirdlər nəm iştirak edənlərin. Dərsdə iştirak etməyən şagirdlər olsun bir dənə x, iştirak edən şagirdlər olsun y. Deyir ki, etməyən şagirdlər, yəni x, edənlərin 20%-ni təşkil edir. Yəni bərabərdir y-nin vurarıq 20-yə bölərik 100-ə. Y-nin 20%-dir. Bu da 1/5 deməkdir ixtisardan sonra. Bu da o deməkdir ki y bərabərdir, yəni 5-i vurdum bu x-a, y bərabərdir 5x. Bu qalsın quraqda. Y-yə böləşik. Sonra nə deyir ikinci cümlədə? 2 i̇ki dənə şagird gedib. Yəni 2 dənə şagird gedib bu dərsdən. Onda dərsdə iştirak edənlərdən gedib də bu 2 dənə şagird. Yəni y-dan gedib də i̇şte iştirak edənlərə y deməmişdi. Şey. Y-dən gedib, yəni y-dən 2 şagird çıxdı, getdi. Çıxdı, getdi. Sonra iş, ki, iştirak etməyənlər, yəni x iştirak edənlərin 25%-ni təşkil edirsə. Onda belə çıxır ki, bu iştirak edənlərin, yəni y 2 çıxdım ha, bu bunların 25%-i, yəni vurdum 25-ə, böldüm 100-ə, bu iştirak etməyənlər olacaq. Çünki deyir ki, iştirak etməyənlər, yəni x iştirak etməyənlər. İştirak edənlərin 15% vəssam. Bu tənlikdən də bu da 25 nömrəni ixtisar aparım. 1/4 alınır. 4-ə deməli x-ə vuracağıq. Burdan alınır ki 4x = y - 2. Və bunu aldıq. Axı mən birinci dən bilirdim ki y = 5x. Aparıb bu y-nin yerinə 5x qoysam, yazıram burada 5x. Onun yerinə yazdım 5x. Hər tərəfi x-ları yığsam x = 2 alaram. x = 2 alaram. Onda belə çıxır ki aparıb x-in yerinə yuxarıda qoysam 2 qoysam 2 vur 5 neçə eləyir 10 y alaram. Mənə deyir. Deyir ki dərsdə iştirak edən şagirdlərin dərsdə iştirak edən şagirdlərin e, sayı neçə faiz dəyişmişdir? Dərsdə iştirak edərsə dərsdə e, iştirak edən şagirdlərin sayı neçə faiz dəyişmişdir? Deməli Deməli, bax x2 tapmışam, düzdürmü? Bu iştirak etməyənlərdir. 10 da iştirak edənlərdir. 2 nəfər iştirak eləyir, 10 nəfər iştirak eləmir. Düzdürmü? 20% olur. İndi bizə deyir ki, dəstdə 25% artandan sonra, iştirak edənlərin sayı 25% artandan sonra, 2 şagird getdikdən sonra, iştirak edənlərdən ikisi getsə 8 qalacaq. Ondan 2 çıxdım. Və iştirak edənlər 15%-ni təşkil edəcək. Bəli, 25%-ni təşkil edəcək. Təsvirdə i̇şte, işte, iştirak edən şahidlərin sayı neçə faiz dəyişmişdir? Yəni 2, 2. Daha doğrusu 10, neçə faiz azalıb olub 2? 8. İ, e, e, bələdiyyədə bax, bə, 2 nəfər yazmışıq ki, 2 nəfər iştirak elməyir, etmir. Bunları silirəm. 2 nəfər iştirak etmir, 10 nəfər iştirak edir. Onda Edərsə təşkil 20 təşkil edərsə. Bax 2 nəfər iştirak edir, 8 38 nəfər iştirak edir, 2 nəfər iştirak etmir. Edəyərsə iştirak edən şagidlərin sayı nə qədə dəyişib? İştirak edən şagidlərin sayı nə qədə dəyişib? Əvvəl 10 idi, indi 8 olub. Nə nə baş verib? 20% azalıb. 20% dəyişib. Çünki 10-dan onun 20%-ni çıxsaq, bizə nə verəcək? 8-i verəcəkmi? 10 idi əvvəl indi 8 olub da 2 nəfər gedib. Bu da verəcəy bizə nə? 8. -i. Deməli düzgün tapmışıq da. 10 8 olubsa 20% azalıb. Deyirik ki, neçə faiz dəyişib? 20% dəyişmə baş verib. 20% azalıb. O da olur A variantı. Digər sual ardıcıllığa aid bir sualdır. Burda deməli 2 dənə ardıcıllığa kimi baxsaq, 0-dan 3-ə gəlməli hə. 3-dən deməli üstən qalmayalım 8-ə, 8-ə 15 15-ə, 15-dən ikinci suala. Bu da 3 artım var burda, 3-dən 8-ə 5 artım var. E, 8-dən 15-ə 7 artım var. Növbəti artımı tapmaq üçün bunlar arasında da 2 artım var. 3, 5, 7, indi 9 olmalıdır. Yəni belə çıxır ki, 15-in də 9 gəlim, ikinci sual 24 olacaq. O da məndə bir dənə variantda var. A variantı. Maraq üçün bu yerdə qalan ardıcılları bura yazsam, 2-dir, 9-dur, 28-dir və birinci sualdır. Bunlar isə 1³ - 1. Verəcək ki, 2-nin kubu - 1. Daha doğrusu e, üstə gəl. 1-nin kubu üstə gəl 1, 2-nin kubu üstə gəl 1 9, 3-ün kubu üstə gəl 1 28. İndi növbəti sual tapmaq üçün 4-ün kubu üstə gəl 1. Bu da nə verəcək? 65. A variantında qeyd olunub. Digər sual. Bax bu sual e, Bir sıra müəllim dostlarımla məsləhətləşdim. Burada səhv var məncə variantlarda. Variantlarda səhv var, variantlarda çox az verilib. Çünki 336 m-dir burada. Bax, 336 m-dir. Bunu santimetrə çevirsək, çevirməyək. Burada da birinin deməli addımının uzunluğu 56-dır, birinin 42-dir. 336-nı 56-ya böləndə mənə verəcək 6, 42-yə böləndə mənə verəcək 8. 6 ilə 8-i toplayanda mən 14 verəcək. Amma 14 metr olmalı idi axı. Deməli santimetr olmalı idi. 14-ü vurmaq lazımdır 1 metrin santimdə 100-ə. O da bizə verəcək nə? 1400. 1400. Amma burada cavablar azdır. Cavablar 140, ən çoxu 141. 1400 eləyicəm. Amma onun cavabı 1400-də deyil. Yəni sadəcə burada deməli elə bilin ki, bir atdım atanda sənə bir atdım atanda elə hə. Bir atdım atanda sənə 2 ayaq izi verəcək. Bir addımda 2 ayaq izi verəcək. Nə? 2 addım atanda 3 ayaq izi verəcək azad. Deməli belə çıxır ki, bunun 6-sı e, deməli 6-a qalmışdı orada. Ya 1 vaç çox olacaq. Ya yəni, hərəsə 1 vaç çox olacaq. Hərəsə üçün 1 vaç çox alsaq, e, deməli Rasimin ayağından deməli 1 addıma çox alacam, onu da çox alacam. Yəni 1400-ünə 1-1 gələndə 1400 2 eləməli idi bu cavabı. Sadəcə burada cavablar variantlarda baxın, ən çoxu 141 bir. Belə. Belə rəy bildirərsiz, görək bəlkə Başka, başqa e, nəsə fikriniz var. Digər suallara keçək. Deməli sual yerdən asıl olmalıdı. Tərəzələr ad bir sualdır. Bax bunu yan-yana, alt-alta. Deyək ki, toplama qaydasıdır. Alt alt-alta gətirsəm burada olacaq K M, yəni bunlar getdi. E, bir də 3 dənə L-i bunun yanına gətirsəm olacaq belə. K M-lə L getdi, M-lə L getdi. Alındı ki, burada 3 dənə K, 3 dənə Q bərabərdir bu da qaldı deməli. Nə qaldı? 2 dənə L qaldı. Qaldı burada 2 dənə L. Aha. Sonra nə edəcəm? 2 dənə, 3 dənə K, 2 dənə Ldirsə mən buna rəqəm verə bilərəm də. Mən buna elə 3dirsəm K olacaq 2. Çünki bu tərəfdə 6 olmalıdır, digərlə tərəfdə 6 olmalıdır. Aha. İndi bunu yoxlamalıyam. K-ya 2 demişəm, 2, 2, elə 3 demişəm 3. M nə oldu? 7. M oldu 7. İndi yoxlayaq aşağıda 7 budur, K 2-dir, 9-dur. Elə də 3 demişdində 3 dənə 3 9. Ödədi, burada da ödədi. Aha. İndi tapmaqdım cavabı, L 3-dür, M də 7 çıxdaq uyğun ona 7. Cavab məndə 10 şəklində olmalıdı. Variantlardan bu D variantına uyğun gəlir. 5 dənə K verib, K 2 idi, 2-ni İki yenə yazsaq 10 eləyəcək. Deməli cavab olacaq nə? D variantı. Digər sola baxaq. Məsələdir bu da, 2 dənə şagird eyni karandaş aldılar, aha. Yəni eyni qələm alıblarsa bunun qiyməti dəyişməz olaraq qalır. Eyni qiymətdir. X qiymətində deyək. Şagidlərdən biri qələm dəyərini 3 qəpiklərdən verib, e, digəri isə 5 qəpiklərdən verir. Bax bunu ən asan yolu varianta baxsaq, varianta baxsaq. Deməli bu 5 qəpiklərdən veribsə, xubdur. Yar-yarı verməyib də, tamını verməlidir. 5-ə bölünən cavab olmalıdır. Bu da deyil, bu da deyil, bu da deyil, bu da deyil. Cavab olacaq E variantı. Bu bunun variantla olan versiyası. Yəni heç bir tənliyisiz. Tənlik qurmaraq olsaq, tənlik qurmalıq. Olsa, bunun qiyməti x böl 3'dür. Bir də biraz bu tərəfdən yazım lazım olacaq. X böl 3'dür, yəni 3 köpüklərdən aram, neçəsini alıbsa. Bir də cəmi bu x bölünsün 5 yazıram ki, çünki 5 köpüklərdir. Bunların cəmi deyir ki, birlikdə bunların sayı 10-dan çox, 10-dan çoxdur. Yəni bu böyükdür 10-dan, kiçikdir ilk 20-dən azdır. Kiçikdir 20-dən. Bax bu tənliyi həll edəcəm mən. Ondan böyükdür bucə. X qiymətidir. 3-ə bölürəm ki 3 göbəyə gömün nə qədər? Sayı nə qədərdir? 3 * 5 gəlir məsəl. Sübha salam. 5-i də bölürəm. Bax bunların cəmi birlikdədirsə cəmi topluyuram. Vəssal bu tənliyi həll edirəm. Bu tənliyi həll etmək üçün burada 10 < bunlar 15 gətirirəm ortaq məxrəc. E, yuxarı edəcək demə 8x. Bu da kiçik, e, kiçikdir 20-dən. Deməli bunu hər tərəfin 15-ə vursam 150 eləyəcək kiçikdir 8x < 15-ə bursan içə 300 eləyəcək. Hər tərəfini, deməli 2-yə iki hər tərəfini 2-yə bölsək 75 < 4x < e, 150. < 150. İndi isə x-ə elə qiymət verməliyəm ki, 75-dən böy olsun. Bu da x-ın və 100-dən kiçik olsun ha. X-ın deməli 19 qiymətində ən ən kiçiyi. Ən kiçiyi x-in 19 qiymətində ödəyə bilər bu. Amma 3-ə 5-ə bölünə bilməzdə olmalıdı ya? Çünki köpillərlə, köpillərlə 3 göbələrlə və 5 göbələrlə verib. 3-ə 5-ə bölünmür. Sonra, eee, 3-ə 5-ə bölünməsi üçün bu Deməli, e, nə olmalıdı? Yenə variantlara baxmalıyıq. 24 ola bilər. İ 24, yəni bu tənliyə ödəyə bilər 96 eləyəcək bura. 96 75-dən də böyükdür, düzəldənd e, kiçidir. Amma Yenə deyirəm bu 7, 24 25 köpüklərlə övəramayacağam 24-ü mən. Ona görə cavab olacaq 30. Tənliklə də yeni gəldiyi variantda ən ən yaxşısı mənim yox birinci dediyimdir. Yəni 3 köpüklə 5 köpüklə veribsə mənim cavabım 5-ə bölünən olmalı idi. O da bir dənə variantdadır. 30. Belə. Digər sual rebuslara aid bir sualdır. Burda necədir qayda? Bax 4-ü 5-ə vursam 20. 2-ni ilə 6-nı toplasam 8. 20-dən 8-i çıxsam 12 verər. 3-6-ya vursam 18, 1-nə 7-ni toplasam 8. 18-dən 8-i çıxsam 10 verər. İndi 5-i 8-ə vursam 40, çıxmalıyam 9-la 9-un cəmini, yəni 18-i. 40-dan 18 çıxanda nə eləyər? 22. D variantı. Digər sual riyazi operatorlardır, riyazi operatorlar. Deməli 28 dairə 9. Bu barədə də yuxarıda. 7A 28-isə A nədir? 4. 3B 9-dursa B nədir? 3 yeni qoyanda 2*4=8-3 B3də -3 vəcə veriləcək 5. Yəni buranın qiymətini mən 5 tapmışam. 5 tapmışam. 15 ulduz 6. 15 ulduz 6 ikincidədir. Yəni o 5C 15dirsə C, 15, C nədir orada? 3dir ki 15 olsun. 2 də 6dsə D nədir? 3dir. Onda belə çıxır ki C yəni 3 üstə gəlsin 3*D yəni 3*3=9 Bu da bizə necə 12. Yəni buranın da qiyməti 12-dir. İndi isə bunları silirəm. Bizə deyir ki, e, növbəti e, nə oldu? Bizə deyir ki, 5 ulduz, burada ulduz var da, 5 ulduz 12-ni tap. 5 ulduz 12-ni. Bu da ikincidədir. 5c5-dirsə c nədir? 1. Aha. C1-dir. 2d12-dirsə d nədir? 6. Deməli 1 üstə gəlsin 3 vürə 6, yəni 18. Bu da bizə nəçə verəcək? Biz 19. Bunlar da bitəcək. Olacaq cavab D variantı. Digər sual, verilən sözlər. Aha, bu da maraqlı sualdır. Prosta də mən bu sözlərin mənasını bilmədim. Biraz e, Google-da baxdım. Piləkan sürahi. Mən bu sürahi sözünün mənasını bilməmişdim əslində. Gördüm ki, orada piləkana nəm dekoraz, dekorasiya falan verib, bəzəyib falan. Qayığa da araşdırdım bu variantları. Dor ağacından qayığ hazırlanır. Ola bilər sürahidən piləkan hazırlanır, dor ağacından da qayığ hazırlanır, deyə düşündüm. Yəni bu sualın cavabını həssində bilmədim. Sadəcə orada doru ee dor ağacı deyirlər bir şey tapdım. Dor ağacı. Dor ağacından da qayıq hazırlanır deyə düşündüm. Digər sual, <coughs> bu da məsələdir. Burada da səhv var məncə. Deyir ki bizə birdən başlayaraq nömrələnib, birdən başlayan nömrələnib kitab. Kitabın son 4 səhifəsinin nömrəsinin cəmi 262 verib bizə. Tutaq ki, bu son 4 səhifəsinin əvvəlcəki səhifə x olsa, x olsa. Ondan sonrakılar bir-bir artmalı da axı. x+1 olacaq. Sonra x +2 olacaq. Bundan əvvəlki səhifə, yəni e, belə ki, sonrakı səhifə sol sonra olacaq. X+3 olacaq və səssalam. Olacaq bunun son 4 dənə səhifəsi. Bunları toplasam, bunların hamısını toplasam, mənə özü deyir ki, 414 səhifəsinin 262 verməli idi. Bu da bizə həll eləsək 4 dənə x var. 4x bərabərdir. Bu da 1-dən 2 üç eləyir, 3-ün 6 eləyir. E, 262-dən də 6-nı çıxanda 256 verəcək. X də bərabər olacaq oradan Nə-nə. X də bərabər olacağı orda 64-ə. 64 nə idi? Bunu əvvəllər ki, bax bu 64 bu hissədə. Bura nədir onda? 64 üstəgəl 1, 65. 64 üstəgəl 2, 66. 64 üstəgəl 3, 67. Bitdi də son səhifə. Deməli bunun son səhifəsi 67-dir. Nömrəsi 67-dir. Ax bizdən sonra kitabın neçə vərəqi var? Miseydə kitabın neçə səhifəsi var? 60 seçici burdan seçərdik. E, cavabını seçərdik. Bizə deyir ki, neçə vərəqi var? 61 2 bizdə bir vərəqdə, bir vərəqdə. 2 dənə səhifə var. Ona görə 67-ni 2-yə bölməli idi. Yoxsa tam bölünmədiyi üçün elə cavab yoxdur. Gələb 33 e, deyək ki, vərəq olsun, bir dənə vərəq deyək artıq qalır orada. Ona görə. Yəni bu testin düzgün cavabı variantda məncə yoxdur. Siz də rəy bölümündə bildirərsiz. Digər sualsa, şifrələr artıq bir sualdır məşhur şifrələrdəndir. Deməli şəhər sözünün şifrəsini qodlaşdırmalıyıq: ş, ə, h, ə və r. Deməli ş-ın kodu yuxarıda 4-cüdür. Baxıram görüm 4-ün qabanda nə var? 4h yazılıb. Məndə isə 1h olmalı idi ki, birinci hərfi h-nə kodlaşdırıb, e, kodlaşdırıb. Bu oldu 1h. Ə-nin kodu yuxarıda 2-cidir. 2p ki, verib orada. Məndə bura 2, 2-ci də axı. 2p yazıram. Həmçinin axırda da 4 yazılıb. Deməli 4p olacaq orada da. 4p. İndi h E, h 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 Sahəyat bir sualdır. Diri hər zaman uzunluğu 1 santimetrdir. Yəni burdan bura 1dirsə, 1dirsə, bu kvadratın tərəfi 2dondur. Kvadratın tərəfi 2d. Rənglənməmiş, rənglənməmiş isənin sahəsini tap. P-ni də 3 verib dairənin sahəsi nədir? Dairənin sahəsi bərabərdir P r kvadratı. P kvadrat. Deməli bu e, rənglənməmiş isənin sahəsini tapmaq üçün ümumi hissədən, ümumi sahədən bu fiqurun müsayisindən Rəngli hissənin sahəsini çıxsam, rənglənməmiş hissənin sahəsini, ey rənglənməmiş hissənin sahəsini verəcək. Ona görə bu kvadratın sahəsi, hər tərəfi 2-dirsə, 1*1 daxil 4-dür. Bu da 4-dür. Eyni bir kvadrat burada da var. Bu da 4-dür. 3 dənə 4 12. 12 bunun ümumi sahəsidir. Ümumi sahədən rənglənmiş hissənin sahəsini çıxsan, mənə rənglənməmiş hissənin sahəsini verəcək. Onda rəngləmiş sahəsi bunun radiusu 2-dir. Bunun e, tərəfi bu e, diametri 2-dir. Radius onda 1-dir. Radius 1-dirsə is bərabərdir. P-ni mənə 3 verib qoydum. Yəni 3 vurulsun 1-in kvadratı mənə verəcək 3. Yəni bu rəngli olan hissənin sahəsi dairənin 3-dür. Ona görə 12-dən 3-ü çıxsam, 12-dən 3-ü çıxsam mənə 9 verəcək. Bu 9 rənglənməmiş hissənin sahəsidir. Onu istəyir, o da olacaq cavab D variantı. Digər sual. A <coughs> bu sualda da səhv var yenə. Yəni. Və burada unudublar. Kvadratın içində bir ədəd olmalı idi kvadratın içində bir ədəd olmalı idi. Keçirəm ikinciyə. Burada da 123 var əlimdə, bir də üçbucağın üçü var. Ona görə 123-ü, 123-ü bölüblər üçbucağın həmin üçünə, bucaqların sayına. Eliyib səndə 41. Onda 156-nı mən 156-nı bölməliyəm neçədən bucaqdır? 6 bucağa. O da sənə verəcək. Deməli 20 hesablamaca 26. O da sənə verəcək 26. Cavab olacaq B variantı. Burda yenə deyirəm unudublar kvadratın içində ədəd olmalı idi deyə düşündüm. Digər sual. <coughs> düz test imtahanı zamanı 50-ci sual, test imtahanı zamanı 3 dənə səhv, 3 dənə səhv. 1 düz cavabı silir. Ümumi də 100 sual var. Belə deyək ki, x sayda düz sual olsun. Onda səhv sual olacaq 100-dən düzləri çıxanda səhv vericəyəm. 100-dən x-i çıxaram. Yəni x sayda 100 sual olanda 100-x, 100-x sayda da səhv sual olacaq. Belə. Sonra isə mənə deyir ki, Bu, hər düz cavaba görə 2 bal verib 112 bal toplayıb. Onda belə çıxır ki, onda belə çıxır ki. Mə düz düz topladığım saylardan, səhv topladığım sayların özdə 3-ə bölünmüş formasına, ya çünki hər 3 dənə səhv 1 düz aparır. Onda 100 çıxılsın x bölünsün 3, bax düz cavablardan, səhv cavabların, deməli ümmi sayı çıxırıb, vururam 2-yə, çünki 2 bal verməlidir mənə hər düz cavab. Bərabər edəm 112, çünki 112 bal toplayıb bütəli haləliən sonra həll eləyək. Bu da deməli hər tərəfi 2-yə bölərəm. Burada qalır 56. Sonra bunun e, orta məqraz deməli 3 gətirərəm. Anlar belə bir şey. E, deməli 3x - 2x - 100 anlar yuxarıda o da bərabər olar 56-ya. Bu da deməli 2x bərabərdir e, 56 * 3. 56 * 3 - deməli + 100 + 100. Hər tərəfi də 2-yə bölərəm. Nə isə səhv eləmişəm yəqin ki. A, burada 3x üstəgəl 3 olmalı idi. 4x olmalı idi. Baba, bu mənfiyə görə məxrəcə gələndə bu çıx 100, çıx 100. Axı burada üstə gəl olmalı idi bu mənfiyə görə. Deməli 3x 4x olmalı idi burada. Burada 4x olmalı, burada 4x olmalı. Başqa başqa də heç bir şey. Deməli bu 4x-i hər tərəfi 4-ə bölərəm. Bu 14 elyər bu da. 25 elyər. Yəni burdan x tək qaldı. 14, 14 + 42 elyər. Üstünə də 25 gələndə mənə verər 67. Yəni cavab E variantı. 67x nə idi? Düzətdimişdim də. Məndə də istilik neçə düzə, düzəltdim? 67. Belə. Digər sualda səhv sualdır. Çox əfüsurlar olsun. Əfüsurlar olsun ki, digər sualda mənə səhv sualdır. Yenidən eee <coughs> bu e, buranı siz deyim, qoy. Bizə deyir ki, həmin sualda 51-ci sualdan söhbət gedir. 50-ci sualda bizə deyir ki, 3 dənə tülkü var. 3 dənə tülkü var. 3 T ilə işarə edək, 3 dənə tülkü var. 3 dənə çaqqal var. 3 C ilə işarə eləyək, 3 dənə çaqqal var. Bunlar e, deməli keçməlidir. Çayı keçməlidirlər. Qayıq onlardan yalnız ikisini götürə bilər. Yəni qayıqda qayıqda. 2 dənə heyvan ola bilər. Tülkü çaqqal ya 2 dənə çaqqal, 2 dənə tülkü, fərq yox. Ancaq 2 dənə olmalıdır. Çay çayın hər iki tərəfində çaqqalların sayı tülkülərin sayından çox olsa, tülklərə hücum edəcəklər. Məsələn, çayın bu tərəfində bir tülkü, iki, iki çaqqal qalıbsa ola bilməz belə bir şey. Çünki iki dənə çaqqal tülküdən çoxdur. Aha. Deməli, deməli bu şərt onu demək istirdi. Bunun nəzəri alaraq, yəni bu şərtlə oldu ki, bunlar amma çayı keçdilər. E, çay bir dəfə gedib qayıtmaq yer 14 dəqiqə sərf olub. Yəni bu apardı, qayıq gəldi qayıq, 14 dəqiqə getdi. 14 dəqiqə. Aha. 14. Dəqiqə. Və bizə deyir ki, hamısının keçməsi üçün hamısının bu keçidinin ən qısa vaxtını tap. Mən də bunu tapmaq üçün dig möxtəlif yollar var. Hamsısında deməli 42-dir cavab. Bax, 3 dənə tülkü burada olsun, t, t, bir də c, c yazaq. Bunlardan tülkünü götürdüm, çaqqalı götürdüm, 2 nəfər. 2 e, deyək iki deyil, dənə 2 e, dənə deməli heyvan. Götürdüm, apardım, 14 dəqiqə mənim getdi. Sonra yenə tülkü ilə çaqqalı götürməliyəm məcbur, çünki tülkünü aparsam, çaqqal orada Eh, deyək ki, burada at çox olacaq, burada çaqqalı çox olacaq. Başqa variant yoxdur. Tüykü çaqqalı yenə götürürəm. Yenə 14 dəqiqə apardım. Yerdə qalan tüykü çaqqalı da götürdüm. 14 dəqiqə apardım. 14, 14, 14. 42 dəqiqə. 42 dəqiqə mən bunları apardım. Ən azı 42 dəqiqə. Məndə cavabla nədir? 158-dir, 177-dir, 170-dir, 146-dır, 156-dır. Əgər bu demək istəsəm, variantlardan ən az hansıdır? Onda hə ee bir şey düşünmək olan var yar arasında. Mənə deyir ki, e, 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 ən qısa müddəti tap. Ən qısa müddət 42 dəqiqə tapdım. İndi variantda e, siz də variant deyirəm. Rəylərdə bildirərsiz öz fikirlərinizi. Məncə burada 42 dəqiqə olacaq. Digər suala keçəyəm. 52-ci sual. Qan loğomu elə elə. Bax, burada bu xətt gəldi bura oldu. Burada. Sonra bir də belə getdi. Sonra bir də belə getdi. İndi burada olmalı. Düz belə bir xətt olmalı burada. Hardadır? E məcəz E variantdan başqa hamısı da düz gəlir. Bax bu xəttin yeri E variantdır. Başqa bir yerə baxıram. Xəttə baxdıq da. Başqa bir yerə baxıram bu kvadrat dairəyə. Dairə, dairə burdadır, gəlib burada olub amma rəngini dəyişib bax. Sonra gəlib burada olub. 2 atdım getdi bax. Əvvəl 1 atdım getdi. İndi 2 atdım getdi bax. İndi amma rəngini yenə dəyişir, dəyişir gedir. İndi burdadır. 1 2 3 3 atdım getdi indi. İndi 4 atdım getməliydi. Yəni 1 2 3 4 atdım olmalı idi burada. Öz də rəngi necə olmalı idi? Əvvəl ağ, indi qara olmalı idi. Yəni burada olmalı idi qara, burada olmalı idi qara. Aha. Bunlar arasında ulduz bir dənə qaldı. Ulduza baxaq. Ulduz. Ulduz burada idi. Bir addım getdi, amma söyə çıxdı qaraldı həm də rəngi. İndi buradadır. Bir addım yenə getdi, amma daxilə getdi, amma rəngi yenə ağardı. İndi bir addım getdi, yəni buradadır, rəngi qaraldı. İndi bir addım burada olmalı idi, yəni burada olmalı idi daxilə, amma ağ. Ona verib xaridə getdi. Səb oldu A variantı. Digər sual. Bu da maraqlı sualdır. Bu da yeni səf sualdır bu da. Bax, o hansı ucuz ucuz hansı su ucuzdur? Ən ucuz versə, bax bu burada bunu düzəliş edirəm. Hansı ən ucuzdur? Hansı ən ucuzdur? Bax sualı belə dəyişdim. Onda cavab olacaq A variantı. Mümkün deyil. Niyə? Bax, fərqli qiymətlərə olan, fərqli qiymətlərdə olan badamlı Qazlı suyu sirabdan sərin amma ucuz deyil. Yəni bahaddan, sirabdan. Bahadırı mən böyük iti ilə işarə edəcəm. Badamlı bahadır sirabdan bu belə. Qax suyu isə sirabdan ucuz olsa da, aha, deməli sirab bahadır qax suyundan. Aha, aqo mineral həm sərindir, həm də sirabdan ucuzdur. Aqo mineral da o da başqa bir şərtdir. Yəni sirab sirab bahadır aqo mineraldan. Və salam. Bunları bilirem. Məndə deyildi ki, ən ucuz, amma ən ucuz deyib. ən ucuz hansıdır bilmirdim. Ya qaqsuy olacaqdı ya aqua mineral olacaqdı. Ona görə cavab evə mümkün dü D hey, variantını seçirəm burada. Digər sual 54. Burada da sahədir. Dairənin radiusunu 2 verib bizə. Rənglənməmiş, rənglənməmiş sahəsini istəyir. A, dairə baş belə eləyək də. Burada burdan burayaca məsafə, burdan burayaca məsafə kvadratı iki yerə bölür. Dairənin radiusu isə burdadır. Hardadır? Bax burda. Bura 2-dir, bura 2-dir. Düzdür? Onda kvadratın tərəfi nədir? 2 2 4-dür. Çünki burdan burayaca məsafə, burdan da eynidir. Kvadratın tərəfinin 4 olduğunu tapdım. Kvadratın tərəfi 4-dür. Kvadratın tərəfi 4-dürsə, burdan burayaca məsafə belə böldükdə bura kvadratın yarısı deməkdir. Kvadratın tərəfi 4-dürsə, 4-ün kvadratı mənə verəcək 16. Kvadratın sahəsi Buradan buraya məsafə kvadratın sahəsini iki yerə bölür. 10 da bura 8 düşəcək, digərinə də 8 düşədir. Axır bu rənglənmə hissəsini tapdım. 8dir. Digər tərəfdən əgər bu burdan xətt olsa, bu burdakı dairəni iki yerə böləcək. Yəni yarım dairə əmələ gələcək orada, yarım dairə. Yarım dairədirsə, dairənin radiusu 2dirsə, 2-nin kvadratı vurulsun pi-ni mənə 3 verib, bu da verəcək 12. 12 obçi dairədir. 12 obçi dairənin sahəsidirsə, yarısının sahəsi də 6 da düşəcək bura. Onda belə çıxır ki, bu rənglənmiş hissə 8-dir. Bu e, dairə yarım dairə olan rəngimiz 6-dır. Ümumilikdə 14-dür. Ona görə 16-dan 14-ü çıxaram, mənə 2 verər. 2 məndə bu ağ hissələrdir. Rənglənməmiş. Məndən də onu istəyir. Rənglənməmiş hissəsi nədir? 2. Bu da verəcək E variantı. Bu da verəcək E variantı. Digər suala <coughs> da baxaq, bəs eləyər. 55 albəşdə yəni şəkilə əlaqəsilə. Deməli bu fiqur, bu fiqur. Bu fiqurla əlaqələndiriləcək, deməli eyni fiqurda, amma çevrilmə var da orada. Necə çevrilib? Baxaq. Deməli bu bax burdakı yuxarı gələndə e, deməli belə olub. Sonra bir dənə fırladıb bunu bura gətirməlidə olub, xətti belə xətt, içindəki xəttdən söhbət gedir. Deməli burdakı xətt, burdakı xətt. Bir atdım e, bura gəlib, onda belə olub. Buradakı xəttə bir atdım bura gəlməliydi, o belə olmalı idi, olub. Aha. Onda eyni, deməli, qaydanı o digər füq, böyük fiqrə tətbiq eləyib, sual alacam. Deməli, burdakı xətt, burdakı xətt gəlməliydi bura. Yəni belə bir xətt olmalı idi. Belə bir xətt olmalı idi bizim cavablarda. A. O xəttə baxmasaq, biz e, deməli bizim cavablarda bunu bu formada alsam belə bir xəta olacaq. Belə bir bu xətt gəldi bura, burdakı xəttdə getdi bura. A, belə bir düz xətt olmalı idi bu formada. Bu deyil yani, oxşamır. E, Bunlar hamısı bu da oxşamır və digərləri düzgər. Xətlər BCD də düzgər. Aha. Aha, indi qaldı bir də kiçik fəqri fıradmaq. O da, bəs demişdik axı bu bura gəldi, bir 2 atdım getdi də, gəldi bura. İndi bu da 2 atdım gəlməsi üçün bura yox, bura gələndə bunu xətti belə olacaq. Çəndəki xəttdən söhbət gedir. Bax, belə olacaq. Bura gəlməlidir, xətti də belə olmalıdır. Hətta fırlanır axı. Xəttin belə olması üçün bizdə ancaq B variantındadır. Burada həm ümumiyyətlə heç burada deyil o. E, bir də orada hansı var idi qalmışdı? E variantı. Orda da xəttin yerini səhv verib, belə verib. Axı belə olmalı idi. Bu da səhvdir. Məncə cavab olacaq B variantı. Hələlik bu qədər dostlar. 55-ci suala qədər gəldik. Yenə deyirəm ki, testlərdə müəyyən e, səhfliklər var. E, siz də özləyinizdə bildirərsiniz səhv, səhvdirsə səhvdir, səhv deyilsə e, siz indi bildirərsiz, mən də öyrənmiş olaram. E, videoların gecikməyinin səbəbi vaxt baxmır. Bir də bu səhflərin tapılması biraz vaxt aparır. Ona görə. İcazə görə minnətdaram, hələlik